Dünyanın memarlıq möcüzələrindən biri olan Stonehenge abidəsi necə tikilib? İngiltərədə yerləşən Stonehenge abidəsi insanlığın yaratdığı ən böyük sirlərdən biridir. Bu qədim abidə necə tikilib və hansı məqsədlə inşa edilib? Bu videoda Neolit dövründə tikilmiş Stonehenge-in memarlıq sirlərini, onun tikinti prosesini və məqsədlərini araşdırırıq. Günümüzə qədər gəlib çatmış bu möcüzə astronomik, dini və mədəni əhəmiyyətini necə qoruyur? Gəlin bu video ilə sirli daş abidənin dərinliklərinə birgə səyahət edək. Bu abidə üst-üstə qoyulmuş hər biri 6 ton olan və iti kəsilmiş mavi daşlardan ibarətdir. Stonehenge-in tikilmə məqsədi hələ də sirr olaraq qalmaqdadır. Bununla bağlı irəli sürülən fikirlər təəccüb doğurur. Bəziləri iddia edir ki, buz dövrünün sürüşmələrinin nəticəsi və ya texnogen möcüzədir. Bəziləri isə bunun yad planetlilərin müdaxiləsi və ya şəfalelici bir yer olduğunu iddia edir. Daha çox qəbul edilən nəzəriyyə isə buranın qəbristanlıq olmasıdır. Bu fikri 2008-ci ildə aparılmış tədqiqatlar zamanı tapılan qalıqların yaşına görə irəli sürüblər. Abidə təxminən 2500 il bundan əvvəl Neolit dövründə tikilib. Alimlər hesab edirlər ki, bu abidə günəş şüasının düşmə dərəcəsini ölçür. Güman olunur ki, Stonehenge bir neçə mərhələdə 1500 ilə inşa edilib. Abidə 1986-cı ildə UNESCO tərəfindən Dünya İrsləri siyahısına daxil edilmişdir. Dünyada ən məşhur sahələrdən biri olan Stonehenge yerə bərkidirməklə böyük daşlar quraşdırılmış prospektdən ibarətdir. Abidə bütün yazılan rekordları arxada qoymuş bir mədəniyyət nümunəsidir. Bunun inşasında istifadə olunan inşaat texnikası üçün azacıq da olsa dəqiq sübut və ya nəzəriyyə yoxdur. Uzun illər ərzində müxtəlif müəlliflər təklif edib ki, abidənin tikilməsində fövqətəbi və anaxronik metodlardan istifadə edilib. Əks təqdirdə bu daşları adi halda hərəkət etdirmək qeyri-mümkün idi. Buna baxmayaraq, irəliləyiş ayaqları və ya irəliləyiş dayaqları adlanan neolit texnologiyasından istifadə etmək oxşar ölçülü daşları hərəkət etdirməkdə və yerləşdirməkdə effektiv idi. Tikilinin funksiyası üçün iki nəzəriyyə mövcuddur. Bunlardan birincisi onun astronomik rəsədxana olması, ikincisi isə dini sahə kimi istifadə olunmasıdır. 2012-ci ildə irəli sürülən başqa bir nəzəriyyədə deyilir ki, abidənin tikilməsində məqsəd Britaniyanın müxtəlif xalqlarını birləşdirmək olub. Abidə haqqında edilən araşdırmalar günümüzdə də davam etdirilməkdədir. Stonehenge-in tikilmə prosesi belədir. İlk olaraq Stonehenge sahəsində dairəvi xəndək və damba tikildi. Bu mərhələ Neolit dövrünə aiddir və hələ daşların yerləşdirilməsindən əvvəl baş vermişdir. Xəndəyin içində dairəvi bir sıra olaraq yerləşdirilmiş 56 dəlikdən ibarət olan Aubrey Holes adlı çuxurlar tapılmışdır. Bu çuxurların bir hissəsinin odun dirəkləri üçün, bir hissəsinin isə daha sonralar daşlar üçün istifadə olunduğu düşünülür. İkinci mərhələ mavi daşların yerləşdirilməsidir. İlk daşların yerləşdirilməsi bu dövrdə başlamışdı. Dəlerin Presley təpələrindən gətirilən mavi daşlar Stonehenge-də qurulmuşdur. Hər biri 2 və 6 ton ağırlığında olan bu daşların 2 kilometr uzaqdan necə gətirildiyi hələ də sirr olaraq qalır. Bu daşların su və ya torpaq vasitəsilə daşındığı düşünülür. Üçüncü mərhələ sarsen daşlarının gətirilməsidir. Stonehenge-in ən məşhur komponentləri olan böyük sarsen daşları bu dövrdə gətirilib. Bu daşlar təxminən 30 kilometr uzaqlıqda yerləşən Marlborough Dovuzdan əldə edilmişdi. Hər bir sarsen daşının çəkisi 25 tona qədər ola bilər. Onların yerə basdırılması və yuxarıdakı kiriş daşlarının yerləşdirilməsi üçün geniş miqyaslı işlər aparılmışdı.
daşların dik qoyulması və yuxarıdakı kirişlərin quraşdırılması üçün böyük taxta dirəklərdən və ya rıçaqlardan istifadə edildiyi güman edilir. Digər mərhələlər isə bunlardır. Stonehenge-in forması zamanla dəyişmiş mavi daşların bəziləri yenidən yerləşdirilmiş, sarsen daşlarının mövqeyi dəyişdirilmişdi. Ümumilikdə Stonehenge-in tikilməsi təxminən 1500 il sürmüşdür. Stonehenge-in inşa edilməsinin məqsədi nədir? Stonehenge-in məqsədi haqqında çoxlu nəzəriyyələr mövcuddur. İlk olaraq astronomik təqibin olduğu iddia edilir. Bir çox tədqiqatçılar Stonehenge-in astronomik hadisələri izləmək üçün bir növ təqvim olaraq istifadə edildiyi düşünülür. Yay solstisi zamanı günəş doğuşu daşlardan birinin üzərindən keçir. İkinci iddia dini mərasimlərin keçirildiyi yerdir. Stonehenge-in qədim dini mərasimlər üçün bir mərkəz olduğu ehtimal edilir. Bu mərasimlərdən bəziləri günəş və ya ay ilə bağlı ola bilər. Üçüncü iddia isə məzarlıq yerinin olmasıdır. Bəzi arxeoloji tapıntılar burada dəfn edilmiş insan qalıqları aşkar etmişdir ki, bu da Stonehenge-in həm də bir növ məzarlıq funksiyasını yerinə yetirdiyini göstərir. Beləliklə, Stonehenge-in tikilmə prosesi haqqında tam dəqiq məlumat olmasa da, bu qədim abidə insanlar üçün çox böyük texniki və sosial əhəmiyyət kəsb edirdi. Onun necə tikildiyi və hansı məqsədlə istifadə olunduğu barədə hələ də çoxlu sirlər mövcuddur. Stonehenge-ə səyahət edərkən bunlardan həzz alacaqsınız. Burada tarixi və mistik atmosfer hiss edilir. Stonehenge-in daş dairəsi sirli atmosferi ilə tanınır. Orada olarkən qədim insanların bu nəhəng daşları necə və niyə yerləşdirdiklərini düşünməmək çətindir. Stonehenge-in yanında bir turist mərkəzi yerləşir. Burada eksponatlar və virtual reallıq nümayişləri vasitəsilə Stonehenge-in tarixi haqqında daha ətraflı məlumat əldə etmək olar. Ziyarətçilərə Stonehenge-in əhəmiyyəti və onun müxtəlif nəzəriyyələri haqqında məlumat verən audio bələdçilər təqdim olunur. Bu, ziyarətçilərə abidənin tarixi və mədəni əhəmiyyəti barədə dərindən məlumat almağa kömək edir. Stonehenge ətrafındakı ərazi gözəl kənd mənzərələri ilə doludur. Burada gəzinti üçün nəzərdə tutulan yollar mövcuddur və bu yollardan istifadə edərək ətraf mühitdən zövq almaq mümkündür. Yay və qış gün dönümləri Stonehenge-də xüsusi olaraq qeyd edilir, çünki günəşin doğması və batması bu daşlar arasında xüsusi bir şəkildə baş verir. Bu zamanlarda Stonehenge-ə səyahət etmək çox xüsusi bir təcrübə ola bilər. Bu ərazi fotoqraflar üçün ideal bir yerdir. Daşların yaratdığı mistik fon xüsusilə gün batımında və ya gün doğanda çəkilən şəkillər üçün unudulmaz görüntülər yaradır. Stonehenge-ə səyahət etmək tarix, mədəniyyət və mistika ilə maraqlananlar üçün əvəz olunmaz bir təcrübədir. Əziz izləyicilər, bu sirli abidə haqqında videomuz burada yekunlaşır. İzlədiyiniz üçün təşəkkürlər. Bəyənməyi və abunə olmağı unutmayın.